Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna Prezidenti Volodymyr Zelenski ülkədə ümumi səfərbərlik haqqında fərman imzalayıb. Dövlət başçısının saytında dərc olunan sənəddə deyilir ki, dövlətin müdafiəsini təmin etmək Ukrayna Silahlı Qüvvələrinin və digər hərbi birləşmələrinin döyüş və səfərbərlik hazırlığına dəstəkləmək məqsədi ilə ümumi səfərbərliyin elan edilməsi və keçirilməsi qərarı alınıb. Səfərbərlik fərman qüvvəyə mindiyi gündən 90 gün ərzində həyata keçiriləcək.